Prezidentin son çıxışından sonra ölkədə dövlət şirkətləri bir qədər işlədiklərini göstərməyə çalışırlar və nəzərə alsaq ki, qarşıdan büdcə təsdiqlənməsi gəlir, 2021-ci büdcə təsdiqlənməsi gəlir. Bu şirkətlər hələ də ziyanla işləyə gedirlər və nəzərə də alsaq ki, bu şirkətlərin beynəlxalq banklara, xarici banklara bir xeyli borcları var və bu borcların da zaminliyini, öhdəliyini Azərbaycan dövləti götürüb. Dövlət şirkətlərinin bu qədər ziyanla işləməsinin səbəb nədir? Birinci, bu pandemiya dövründə dövlət şirkətləri dövlət ümumiyyətlə hər bir kiçik sahibkar da çox ziyana düşdü və dövlət şirkətləri daha çox ziyana düşdü. Çünki dövlət şirkətlərinin üzərinə böyük bir öhdəlik götürdü. Ona görə ki, işçilərini saxlamalı idi, çox böyük iqtisadiyyatı ləngidi və əvvəlki illərdə olduğu kimi fəal iştirak edə bilmədi. Və həmin dövlət şirkətlərinin başqa bir qüsuru da bu zamanda çox üzə çıxdı. Biraz gecişmiş vəziyyətdə deyəcəm. Və təbii ki, ölkə bizim neft-qaz ölkəsidir. Ölkəmiz neftdən asılı bir ölkədir. Və hələ bu vaxta kimi Azərbaycan yaşayır, yaradır, bu yaxşıdır ki, çünki büdcə, mən deyərdim ki, bizim neft fondumuz demək olar ki, ikinci büdcədir. Neft fondundan vəsaitlər ayrılarkən, xərcləmələr ayrılarkən gələcək nəsil nəzərdə tutulmur ki, Azərbaycanın indiki düşdüyü bir ağır vəziyyət var ona görə ki, görürsünüz ki, OPEC Plus'un qərarına görə 2 il müddətinə hasilat aşağı düşməlidir və Azərbaycan da bu öhdəliyə qoşulub. Bir yandan neft aşağı düşür, işçilərin sayı azaldırmalıdır. Mən niyə yönəltdim dövlət şirkəti deyəndə? Ölkədə dövlət şirkətləri azdır, amma əsas dövləti saxlayan ilə dövlət neft şirkətidir. Yəni ki, neftimiz tək, təbii ki, tək soqarın 6 milyonu yox. Ümumiyyətlə, hal-hazırda Azərbaycan beynəlxalq əməliyyat şirkətinin Azərbaycanda hasil olunan ümumi 38 milyon ton neftə ümidinə qalan bir ölkəyik. Və təbii ki, kreditlər götürüləcək və götürülür də. Bu yaxınlarda səhv eləmirəmsə Avropa Bankından böyük miqdarda pul götürüldü, Asiya İnkişaf Bankından götürülür və s. Bu təkcə neft qaz layihələrinə yönəlmir. Bu həm də islahatların aparılması və başqa sahələrə də yönəlir. 14-cü ilə qədər bizim imkanımız var idi. Neft fondundan ayrılan vəsaitlərin də gəlirlərin, xərclərin nə cür xərcləndiyinin monitorinqini aparırdıq, həm də ki, bu beynəlxalq maliyyə institutlarından ayrılan vəsaitlərin monitorinqini aparırdıq və bu halda həm Azərbaycan bayaq dedin ki, zamin olub pul götürürdü, həmin zamin olub pul götürdü, açıq əsas siparişçi olan müəssisələrin fəaliyyətini, o götürdüyü xərclərin nə qədər ədalətli və şəffaf xərclədiyini, kredit götürdükləri, bankların siyasətlərinə nə cür əməl elədikləri monitorinqini aparmışıq və böyük bir ortaya sənəd qoyurduq, ortaya vəsait qoyurduq. Məsəl üçün, neçə il əvvəl Oğuz Qəbələ, Bakı neft, su kəmərin monitorinqini apardı və ortaya çıxdı ki, 300 milyon manat hara xərclənib. Mənim ölkəmdə mexanizm tamamilə başqa cür qurulur. Birinci, kimisə vəzifəyə otuzdururlar, ömrü dədəsə malı hesab edir. İnsan inkişaf eləməlidir, bir yerdən başqa yerə getməlidir, özünün üzərində işləməlidir. Vəzifəyə qoyulan adamı bu dəqiqə ətrafına küt, yaxud da ki, ağıllı qohum əqrabanı yığır, bu da idarə etməni tamamilə paraliz vəziyyətinə salıb. Bu, baxın, kim azal deyirsə, gözünün qabağında əbədi əzəl Cahangir müəllim gəlir, çıxır. Kim tutaq ki, başqa bir sistemi, dövlət neft şirkəti deyən kimi, fərqinə varmadan Rövnət müəllimi söylər. Yaxud da ki, ona görə ki, şirkətlər adamları ilə tanınır oğlum. Şirkətlər bir yerə oturulan şirkət, dövlət qurumu,
o qurumun adı çəkilmir. Özdəki deyirlər filan kəsin idarəsi. Bu sistem Azərbaycanda sistem tamamilə dəyişilməlidir. Elə islahat aparılmalıdır. Aşağıdan yuxarı getmək, icra hakimiyyətləri getməlidir. Jetlər yox olmalıdır. Ölkədə bələdiyyə sistemi yaradılmalıdır. Və ən əsası, ən vacibi də ki, aparılan seçkilər şəffaf, ədalətli olmalıdır. Götürək bələdiyyədə. Bələdiyyə adı qurumu həyatında tanırsın, yox. Həyatında yoxdur. Cəmaat niyə vergi verir ona? Amma o çox bir vacib qurumdur. İcra hakimiyyəti gələndə o dəqiqə gözü qabağına gəldi, harda torpaq var, satacaq. Bütün Bakı ərazisi mənəqli qusur-qusur satılıb. Ona görə də Azərbaycanda əgər ölkə başçısı istəyirsə, ölkənin inkişafını, ölkənin bu dəqiqə ağır vəziyyətdən çıxmağını istəyirsə, görüntü xarakterli islahatlara ehtiyac qalmır. Hansısa rayonun icra başçısına DTX maskaları girdi, çıxdı, bir şov düzəltdilər, sürüyə-sürüyə apardılar, onun pulunu göstərir. Nə olsun, yerinə oturdu, o birisi başladı. Bir misal göstərsinlər ki, hansısa icra başçısı dəyişilib bir yenilik gətirir. Ölkəyə yenilik gətirməlidir. Ölkədən əsas korrupsiya ocaqları olan o icra hakimiyyətləridir, o dəmir yol sistemidir, yol sistemidir, istər neft sistemində köhlü dəyişiklər aparılmalıdır. Ölkədə ciddi araşdırmalar gedir. Parlament buraxılıb təzəldən seçkilər keçirilməlidir. Çox absurd gün görsənir, amma sadəcə soruşursan, cavabını verirəm. Mən yenə deyirəm, ölkədə insanların haqqını pozan ən çox da parlamentdir. Çünki insan hüququ siyasi hüquqlarla məhdudlaşmır. Hamı deyir ki, filan ki siyasi məhdud. Kimisə tutdular, 15 tutdur, verir siyasi məhdud deyir, çıxır. Amma onun kökü var axı. Bunun kökü ölkəmdəki qanunvericilik icradı orqanlardır, qanunvericilik orqanı, məhkəmə hüquq sistemidir. Bunlarda dəyişiklik olmasa, o da hamısı gedib qanunvericiliyə bağlanır. İqtisadçılar dediyi kimi bu dövlət neft şirkətləri, dövlət neft şirkəti olsun istər digər dövlət şirkətləri, onların fəaliyyəti elə də uğurlu hesab olunmur və bu da gətirib çıxarır bir işçilərin kütləvi şəkildə çıxarılmasına, ölkədə insanların işsizliyin sayının artmasına gətirib çıxarır və bir işsizlər ordusu da yaranır. Elə sizin təmsil olunduğunuz təşkilat da pandemiya dövründə bir sıra işçilərin istər işə bərpa olunmasına təmin etdi, istər onların kompensasiya məsələsinə. Bəs bu addım üçün, yəni bu məsələnin daha da dərinləşməməsi üçün nə etmək lazımdır ki, ölkədə işsizlər ordusu artmasın? Birinci, o işsizlər ordusuna münasibətini bildirmək istəyirəm. Yadındadırsa pandemiyə görə, mənim qədər Sosial Müdafiə Nazirliyi işsizlik prosentini adlandırmışdı. İşsizliyin faizini 4%-4% arasında, civarında demişdi. Və həmişə mən deyirəm ki, bu Sosial Müdafiə Nazirliyinin hesabatları, çıxışları monitoring edilib dəqiqləşdirilməlidir ki, o nə dərəcədə ölkə başsına düz cavab verir, yoxsa səhv cavab verir. Elə bir ki, Allah gətirdi, Allah göstərməsin belə gətirməyi. Pandemiya başladı, bu 190 manada möhtac olan insanlarla araşdırma çox böyük fəsadlar ortaya çıxardı. Məlum oldu ki, ölkənin 20% işsizdir. Amma əvvəl 4.19% 4.19-5% civarında idi ki, ölkəmizdə işsizlik aşağı düşüb. 20% kimi gəldi çıxdı. Hələ o qədər fəsadlar çıxdı ki, kimisə adına böyük aşdırmalar, insan acından ölü adına böyük var, şirkətlər var. Çox böyük fəsadları ortaya çıxdı. Yəni, hər ziyanda bir xeyir tapıldı ki, ortaya bir nə boyutdana fəsadların ortaya çıxmasına səbəb oldu. Bax, işsizlik hələ də artır və artacaq. İşsizlik hələ də çoxdur. Sadəcə insanlar indi öz başındadırlar, evə salırlar, evdən çıxardırlar. Avtobusa mindirlər, metroya mindirlər. İndi insan qəfəsdə olan belə fırlanan bir dələlər göstərilir. O cündədir və sadəcə başını fırlayır. İşsizlik, dövlət neft şirkətini mən yenə də qayıdıram ki, işsizlik orada, orada çoxlu sayda işsizlik olacaq.
orada özləri də başlarını itiriblər. Ona görə ki, hesabat tərtib elədi ki, biz zaman-zaman göstərmişik ki, nə qədər insan işdən çıxarılacaq və çıxılacaq. Ölkə başçısı aprelin 4-də dedi ki, ixtisarlar olmamalıdır. Üç nazirli, İqtisadiyyat Naziri, Maliyyə Naziri, bir də ki, bizim əbədi əzəli ömürlü həmkarlar təşkilatı Konfederasiya Səttar Mehbalıyev, o profsayüz haqqında heç bir məlumata yoxdur. O dedi ki, işdən çıxarma qadağan olur, amma onlar deyəndən sonra Azərqaz işçi insan işdən çıxartdı, Kasmendril insan işdən çıxartdı. Yəni ki, ölkədə işsizlik artacaq və işsizliyin aradan qaldırılması üçün proqram yoxdur. Yadındadırsa bir ay əvvəl, bəlkə də ay yarım əvvəl, Sosial Müdafiə Naziri, mən qısa olaraq Sosial Naziri adlandırıram müəllimi, dedi ki, 26 min iş yeri açılıb. Heç olmasa 1000 dənəsinin siyasını verədilər ki, o arda açılıb. Onu kimdə açan? Yəni ki, bilirsən, Sovetlər ölkəsi, Sovet İttifaqı çox yaşayardı. Onu öldürən, onu qıran, məhv olan pripsitə deyirlər. Yalan məlumatlar oldu. O kolxozlardakı məlumatlar, heyvandarlıqdakı məlumatlar, o qədər yalan danışdılar. Axırda büdcələrlə ortada bir ovuçluq düz qalmadı. Ona görə də ölkədə birinci növbədə o yalan danışan nazirlər cinayət məsuliyyətinə cəlb olunmalıdır. Yoxlanılmalıdır diqqətinə. Bütün dövlət qurumları yoxlanılmalıdır. Ölkədə bir dənə insanların bir söhkəyəsi asan xidmətdir. Hələ də onu bir qatışdırmasalar, hələ də bir barmaq qatmaqsa da da, çünki mənim ölkəmdəki millətim də rüşvət verməyə aludə olan xalqdır və rüşvət olanla çox bacı qardaşdırlar. Və düşünürəm ki, ölkədə islahat deyəndə prezidentin barmaq sirkələməsi, yaxud da 5-6 icra hakimiyyətinin qovulması, dövlət neft şirkətlərinə acıqlanması ki, heç kəs işdən çıxarmayın. İşdən çıxarmayınlə deyil. Hal-hazırda zamanında şişirdilmiş, zamanında şişirdilmiş rəqəmlər, zamanında düzgün aparılmayan kadr siyasəti, iqtisadi siyasət, yaxud da deyəyim ki, bayaqdakı qaydın parlament seçkilər bütün hamısı elə bir düğünə gəlib düşür ki, mən anlamıram, bilmirəm ki, onu necə çıxartmaq olar situasiyadan. Artıq görürsən ki, biri yazır ki, adını çəkməyəcək, bir xanım yazır ki, məsəl üçün, prezident istifa verməli. Boş, belə şeylərdənsə, o istifadan bağlı xalq nəyəsə hazır olmalıdır. Mənim özüm, Fərid, sənin özün hazırsan mı? Bu dövlət üçün nəyisə eləməyə hazırsan mı? Biz də bacardığımızı eləyirik təbii olaraq. Bacardığın sən jurnalistsən, yazırsan, mən nəyəsə otururam yerində onu yerə. Amma hazırsan mı deyəndə bilirsən, bunun arxasında böyük bir kütlə durur. Nəyə görə kütlə dururum? Dünənlərim, bax burada müzakirə edilirik, Azər mənimlə müzakirə edirik. Gün ərzində 30-a qədər narazılıq alıram ki, elə narazılıqdır ki, bunu insan özü deyə bilir. Məsəl üçün, oteldə yerin pisinə verdilər. Niyə demirsən? Qorxuram axı, işdən qovalar. Ona görə mən qayıdıram ki, sən, mən deyəndə bu sadəcə şərtidir. Mən də, sən də, şərti sözdür. Hansı ki, bu kütlənin eləməli olduğunu, özünə hörmət qoymalı olduğunu, özünün adicə iş yerlərində haqqını tələb eləməli olduğunu eləyə bilmirsə, bu dövlət hara gedəcək? Bizə də layiq nazirimiz var, bizə də layiq şirkətimiz var.